İrandan Azərbaycana narkotik vasitənin keçirilməsi cəhdinin qarşısı alınıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində keçirilən sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində çəkisi 12 kilogram 748 gram narkotik vasitənin qaçaq malçılıq yolu ilə ölkə ərazisinə keçirilməsinə imkan verilməyib. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.